Həyat Fondu təqdim edir. İnsan yaşadığı hər saniyənin hesabatını verir. Savab aparmaq üçün. Kömək istəyirəm. Sadəcə həyat adlı səhnədə biraz çox qalmaq üçün. Yardım etmək istəyirəm. Hər saniyə bir ümid, bir sınaqdır. Yaşamaq istəyirəm. Hər saniyə bir nəfəs gedir və gəlir. O nəfəslərin davamını hiss etmək sizin bir zənginizdən asılıdır. Hər zəng bir nəfəsdir. Həyat varsa, yaşatmağa dəyər. Düz bir il bundan öncə Həyat Fondunun təməli qoyuldu. İndi bir yaşımız var. Bu vaxt ərzində ATV telekanalında yayımlanan Həyat Verilişi, yeni fəaliyyətə başlayan Xeyriyyə Fondunun televiziya layihəsi olaraq bir çox uğurlara imza atdı. Xatırladaq ki, bu müddət ərzində 300-dən çox vətəndaşın səhhəti ilə bağlı problemləri işıqlandırılıb. Lakin bu, bizə ünvanlanan müraciətlərin yalnız bir qismidir. Daha böyük qismi isə təbii ki, hələ də ümidlə çəkiliş qrupumuzun yolunu gözləyir. Bizə olan ümidlər isə ilk növbədə Həyat Fonduna olan inam və etibarın təcəssümüdür. Çoxdan ki, bizim arzumuz yerinə yetir. Biz illərdir, 20 ilə yaxındır ki, xeyriyyəçiliklə məşğul oluruq və artıq fikirləşirdik ki, bunu bir cəmi şəklində eləyək, bir fond yaradaq və insanlara şəffaf, açıq yoluna köməkli göstərək. Çünki həddindən artıq çox insanlar müalicəyə, əməliyyata ehtiyacı olan insanlardır. Yarandığı ilk gündən şəffaflıq prinsipi ilə çalışan fond bir çox soydaşımıza yardım əl uzatdı. Bu, məhz xeyirxah insanların 999 nömrəsi vasitəsilə Həyat Fonduna göndərdikləri ianələr hesabına mümkün oldu. Hər kəsə ayrı-ayrılıqda minnətdarıq. Həyat verilişinə müraciət edən insanlar arasında sənət adamlarına xüsusi diqqət göstərildi. Bu müddət ərzində xalq artistləri Könül Xasıyeva, Ramiz Əzizbəyli, həmçinin məşhur O Olmasın Bu Olsun filmindən tanıdığımız sevimli aktyorumuz Arif Mirzəquliyevin qızı Təyyubə Mirzəquliyeva, tanınmış diktor xalq artisti Eldos Bayramın oğlu Rəşad Bayramov məhz sizin sayənizdə sağlamlıqlarına qovuşdular. Yaxşıyam, çox yaxşı özümü hiss edirəm, təşəkkür edirəm birinci növbədə ölkəmizin birinci vitse prezidenti Mehriban xanım Əliyevaya. 2017-ci mənim üçün çox uğurlu il oldu, həm də birinci xanım mənə ev bağışladı, mənzil bağışladı, bilirsiniz. Təşəkkür edirəm ölkə başçımıza, Mehriban xanıma. Leyla xanıma təşəkkür edirəm mənim müalicələrimlə bağlı, evladımın müalicələri ilə bağlı. Bir də Həyat Fonduna təşəkkürümü bildirirəm. Şəxsən Hacı Nurana təşəkkürümü bildirirəm. Hacı Nuranın Həyat Verilişində, hansı ki evimizə gəlmişdi çəkilməyə, orada görənlər Hacı Nuran sağ olsun, o vasitəçi oldu mənim gedməyimə. Adana'da bir klinika var. Baş həkimi olmaqla ona da salamlayıram. Nurten xanıma salam dua göndərirəm. Hamısına bağırma basıram, öpürəm. Bir il ərzində ölkənin aparıcı tibb müəssisələrinin köməkliyi ilə bir çox çətin əməliyyatlar uğurla icra olunub. Belə uğurlu əməliyyat keçirən soydaşlarımız arasında ürək çatışmazlığından əziyyət çəkən 9 yaşlı Aydan Əliyeva da var. Verilişi çəkəndən sonra bizim həyatımıza çox şey baş verdi. Çox dəyişikliklər oldu.
Allah kömək olsun bu kollektivində. Çox əmək oldu. Kim kömək eləyibsə, təşəkkürümü bildirirəm. Daha çox soydaşımıza yardım etmək məqsədi ilə Həyat Fondu eyni zamanda pulsuz müayinə aksiyaları da keçirir. Pulsuz müayinə aksiyalarının keçirilməsində xaricdən dəvət olunan mütəxəssislərin iştirakı xüsusi önəm daşıyır. Bu məqsədlə ötən ilin noyabr ayında Həyat Fondu və Gemeda şirkətinin birgə dəstəyi ilə həyata keçirilən layihə çərçivəsində Almaniyanın Düsseldorf Universitetinin Uşaq Onkologiyası və Hematologiyası kafedrasının müdiri və eyni adlı klinikanın baş həkimi professor Arnold Borchardt Bakıya gələrək Milli Onkologiya Mərkəzinin Uşaq Klinikasında və Respublika Talasimiya Mərkəzində təşkil olunan pulsuz müayinə aksiyalarında hematoloji və onkoloji xəstəliklərdən əziyyət çəkən uşaqların müayinəsində iştirak etdi. Mən onkoloji xəstəliklər üzrə pediatram, xərçəngin bütün növləri üzrə təlimlər keçirəm. Biz burada əməkdaşlıq əlaqələri qurmaq və xərçəng xəstəliyindən əziyyət çəkən uşaqların müalicəsində təcrübə mübadiləsi keçirmək istəyirik. Görürəm ki, sizin Bakıda, Azərbaycanda geniş imkanlarınız var. Öz minnətdarımı bildirmək istəyirəm, çox sağ olsun. Biz deməli, öz sənətkarlarımızı göndərəcəyik Düsseldorf şəhərinə. Onlar sözüdür ki, onların sənətkarları gələcək. Oğlum Təbriz Məmmədov talasimiya xəstəliyindən əziyyət çəkir. Bugün gəldik bura, yoxlandıq. Müayinə, Alman həkimi bizi müayinə elədi. Çox sağ olsun. Biz öz təşəkkürümüzü bildiririk. Həyat fonduna müraciət edən insanlar arasında xeyli sayda onurğa problemi ilə qarşılaşan soydaşlarımız var. Bu xəstələrin pulsuz müayinə aksiyaları demək olar ki, bir ənənə halına çevrilib. Həyat Fondu və İsrailin NVI Tibbi Mərkəzinin təşkilatçılığı ilə ötən ilin dekabr və bu ilin yanvar və mart aylarında İsraildən dəvət olunan tanınmış ortoped travmatoloq Alex Geftlerin iştirakı ilə pulsuz müayinə aksiyaları təşkil olundu. Hər səfərində ən azı 50-yə yaxın vətəndaşımızı müayinə edən təcrübəli həkim bu cür aksiyaların təşkil olunmasında Həyat Fondunun fəaliyyətini xüsusi qeyd edir. Hesab eləyirəm ki, əgər Həyat Fondu bu yaxınlara qədər mövcud olmasaydı, bizim bugünkü görüşümüz baş tutmazdı. Bu insanlar Həyat Fondu sayəsində bu imkandan yararlana bilib. Bu iş təkcə mütəxəssislərin tapılması ilə bitmir. Bu, eyni zamanda təşkilatı və maliyyə dəstəyi ilə sıx bağlıdır. Onurğa problemlərindən əziyyət çəkən bir neçə soydaşlarımız artıq sağlamlıqlarına qovuşub. Onların arasında 23 yaşlı baba Misirli və 20 yaşlı Pərvin Hüseynova da var. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva və digər xeyrxalq insanlar sayəsində İsraildə əməliyyat olunan soydaşlarımız sağlam şəkildə vətənə qayıdıblar. Allah qoysa, sabah vətənə dönürəm inşallah. Allahın köməkliyi ilə bütün xəstələrə də mən şəfa bildirmək istəyirəm ki, onlar da ayağa qalxsınlar. Leyla xanım Əliyeva da çox sağlamı bildirmək istəyirəm ki, əməliyyatım uğurlu oldu. Çox təşəkkür edirəm. Gözləmirdim, sürpriz oldu, böyük bir şans oldu. Bayaq hələ yolda gələndə mamama deyirəm ki, qismət gəldim bu yerə də çıxdım yəni. Последние полгода мы вместе с фондом Хаят проводим акцию по возможности оказания израильскими специалистами помощи. Son yarım ildə biz Həyat Fondu ilə yaxından əməkdaşlıq edirik. Burada söhbət İsrail mütəxəssislərinin Azərbaycandan olan xəstələrin müalicə və əməliyyatlarını həyata keçirməsindən gedir. Biz artıq 2 dəfə Bakıda ağır xəstəliklərdən əziyyət çəkən vətəndaşların müayinəsini həyata keçirmişik. Bütün bunlar Həyat Fondu tərəfindən təşkil olunub. Bu müayinələr zamanı onurğa problemi yaşayan 4 ən çətin onurğa xəstəsi seçilərək İsrail əməliyyatlarına qərar verildi. Onlarda tələb olunan onurğa əməliyyatlarını nəinki Azərbaycanda, hətta bəzi Avropa ölkələrində də həyata keçirmək mümkün deyildi. Bu cür əməliyyatlar hətta İsrail üçün unikal hesab olunur. Каждая операция была исключительно сама по себе. Həyat Fondu eyni zamanda yardımlaşma ənənələrini də təbliğ edir. Xeyriyyə aksiyaları, yardım kampaniyaları və bayram şənlikləri, fiziki əngəlli soydaşlarımızın iştirak etdiyi tədbirlərin işıqlandırılması məhz bu məqsədə xidmət edir. Burada uşaqların çoxsunu biz zamanında belə deyək ki, əməliyyatlarını keçirmişik, yəni ki, sünnət əməliyyatları keçirmişik. Məktəbi bitirən də var, insta daxil olan uşaqlar da var. Əlaqəmiz var, görürük, müəyyən problemlərini həll edirik, harasa işə düzəldirik, yerləşdiririk evləri olmayan uşaqlar. Yəni, belə də çalışırıq, imkansız və imkanlı insanlar arasında olaq və onları birləşdirək ki,
belə bir insanlar var və onlara kömək etmək olar. Həyat verilişi 1 il müddətində 100-dən çox tanınmış elm, mədəniyyət, idman və ictimai xadimlərimizin xeyirxahlıq mövzusunda müsahibələrini təqdim edib. Bilirsiniz, müasir insanlar çox məşğul olurlar. Unutmasınlar ki, belə ailələr var ki, onlara yardım etmək lazımdır və o adamlar ki, düşürlər belə bir hala, evində xəstəsi var və yaxud yəni umudlarını itirməsinlər, dəstək gözləsinlər. Həyat fondunun artıq səfirləri də var. Həyat fondunun səfiri üçün nəzərdə tutulan döş nişanı Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyevanın rəsm əsəri əsasında hazırlanıb. Döş nişanının üzərində bərəkət və məhsuldarlıq simvolu olan ağac təsvir olunub. Xalq artistləri Könül Xasıyeva, Ənvər Sadıqov, əməkdar artist Röya, iş adamı Ruhi Əliyeva Həyat fondunun səfiri seçiliblər. Həcinin verilişini çox izləyirdim və ondan əvvəl ağır bir, belə deyəcəm, xəstə haqqında danışılır və ürəyim biraz dözmədi, başqa kanala çevirdim və yenə də dözməyərək həcinin verilişinə baxmaq istədim və o uşağı gördüm. Çox açıqlamayacağım, çünki haqqda çox danışmışıq və Zeynəbin sayəsində mən həci ilə lap yaxından tanış oldum və xoşbəxtəm ki, həcini yaxından tanıdım. Dostumdur bugünkü gündə, çünki bilirsiniz ki, bugünkü gündə səmimi, təmiz, xeyrxah insanlar çox azdır. Mən hər kəsi buradan sülhə çağırıram. Uzun illərdir biz bu konserti gözləyirdik, səbəsiliklə gözləyirdik və şükür Allah bugünə. Hər bir şey yaxşıdır. Çox danışmaq istəmirəm, mən konsertin aparıcısı deyiləm. Sadəcə olaraq, eyniz kimi illərdir biz Könül xanımın dostu. Bugün belə bir gözəl gündə istərdim Könül xanım Xasıyevanın bizim Həyat fondunun səfiri elan edin və bugündən etibarən Könül xanım gözün müəyyən insanlara kömək edin. Sizin döyüş nişanlarına təqdim edirəm, mənim direktən olun. Bilirsiniz, bir insan sağlam olar, imkanı olar başqasına əl tutar. Bu tamam başqa mövzudur. Bir də var ki, insan özü narahatdır. Özünün bir şeylərə ehtiyacı olar başqasına əl tutmaq. Bu, həqiqətən də Allah qatında çox savab işdir. Bunu hacı, bu missiya demərəm, bu hacının... Yəni, özü missiya kimi götürüb üzərinə, heç kim onu hacına, amma borcu kimi eləyir. Elə bilir ki, bu, bunun borcudur. Borcu olmasa da, amma hacı bunu belə qəbul eləyib. Həqiqətən də. Allah uzun ömür versin. Biz, bizim müşahidə şuramızdır. Biz belə qərara gəldik ki, Ənvər Sadıqı bugündən Həyat Fondunun səfiri seçirək. Bugün belə gözəl bir nişanla. Çünki oradan çox böyük işlər görür, insanlara kömək edir, əsas maddi kömək edir, mənəvi kömək edir. Bir şey qeyd edelim ki, Ənvər müəllimin komandasının bir üzvü bir neçə il öncə dünyasını dəyişib. Onlar və illər keçib, 5 il keçib və pek çox adam, çox insanlar bilirlər ki, Ənvər daima hər hansı bir tədbirə gelir, müəyyən tutar ki, əblə qazanırsa, orada o həmin insanın payını hər dəfə göndərir, hər ayda. O ailə yanı, yəni o ailəni dolandırır və burada baş əyirin belə bir hərəkətini görə çox sağlamır. Osmanlıq, bu günən itibarən Ənvər Sadıq Həyat Fondunun səfiri seçilir. Təbrik edir. Bizim xalqımıza doğrudan da məxsusdur, yaraşır bu xeyriyyəçilik. Doğrudan da biz çox diqqətliyik. Əslində, düzdür, problemlər həmişə var, amma o bütün bu problemlərin həlli üçün biz gərək həmişə həmrəy olaq, bir olaq. Bir olmaq üçün də bu Həyat Fondu nə qədər gözəl bir iş oldu da. Əslində, mən yadımda ki, biz açılışda da əyləşəndə mənim hətta gözlərim də olmuşdu. Orada da mənə sürpriz elədi. Dahi şair və mütəfəkkirimiz Nizami Gəncəvi deyib, yaxşılığı əzəldən adət etsən özünə, yaxşılığın hər yanda,
qapı açar üzünə. Bütün bu işlərin kökündə yalnız yaxşılıq dayanır. Yaxşılıq isə insanlıq sənətidir. Gördüyünüz bu kadrlar Həyat Fondunun 1 illik yubileyinə hazırlıq prosesindən çəkilib. Məşqdə əsasən Respublikanın müxtəlif uşaq evlərinin və fiziki məhdudiyyətli şəxslərə yardım cəmiyyətlərinin təmsilçilərini görürük. Hər bir iştirakçı öz istedadını nümayiş etdirməyə çalışır. Onların bir çoxu ölkəmizi müxtəlif beynəlxalq müsabiqələrdə təmsil edirlər. Səhiyyə Nazirliyinin 1 nömrəli Respublika Psixiatriya Xəstəxanası, sağlamlıq imkanları məhdud uşaqlar üçün 5 nömrəli Respublika Xüsusi İnternat Məktəbi, Down sindromlu şəxslərin reabilitasiya mərkəzi, sağlamlıq imkanları məhdud uşaqlar üçün 2 nömrəli Xüsusi İnternat Məktəbi, Xəzər rayonu Şağan qəsəbəsindəki 1 saylı sağlamlıq imkanları məhdud uşaqlar üçün Sosial Xidmət Müəssisəsi, Müşfiq Əlil Uşaqlara Yardım İctimai Birliyi və digər internat məktəbləri və müalicə müəssisələrindən olan uşaqlar böyük həvəslə məşq prosesinə qatılıblar. İnternat məktəbində 179 şagird deməli təhsil alır və onların arasında çox istedadlı və bacarıqlı uşaqlar var. Yəqin ki, indi özünüz də nömrələri baxıb görəcəksiniz ki, necə istedadlı uşaqlarımız var. Onlar həm rəqslə, rəssamlıqla, əl işləri ilə çox gözəl əl işləri var. Hacılara müəllim də keçən səfər ad günündə olanda yəqin ki, gördünüz ki, onların əl işlərini biz nümayiş elədik və doğrudan da onların gözəl işlərini siz şahid oldunuz. Mən istərdim Həyat Fondu 1 yaşı münasibətini ürəkdən təbrik edeyim. Çox xeyirxah işlə məşğuldular. Bütün kollektivə can sağlığı və bu yolda uğurlar arzulayım. Hər bir müəssisə bir neçə çıxış nömrəsi hazırlayıb, lakin münsiflər heyəti onlardan yalnız birinə və ya ikisinə razılıq verir. Çünki tədbirdə çıxış etmək hər bir uşaq evinin arzusudur. Söz gedən mərasimin rejissoru isə Gülçöhrə Şəfiyeva idi. Bu da təsadüfi deyil. Çünki tanınmış rejissor Gülçöhrə Şəfiyeva özü də xeyirxah işlərlə məşğul olur. Mən özüm pianoçuyam, konservatoriyanı bitirmişəm, pianist kimi. Mən sənə deyim ki, hər kəsdən konservatoriyanı qutaram, elə heylə sərbəst çala bilməz. Mən sənə deyim, notla hər şeyə gənələ, amma nasluq çalmağa bu çox böyük bir istedaddır. Uşaqların çoxsunu mən artıq tanıyıram. Buta sarayında yeni il şənlikləri keçiriləndə uşaq evlərindən, Down mərkəzindən və yaxud yanı gələnlər var. Çoxsu məni də tanıyır, mən də onları tanıyıram. Yəni, tanımaq, həmişə əl uzatmaq bizim borcumuzdur, vicdan borcumuzdur. Hərdən nömrələrə baxanda ürəyim kövrəlir. Necə kövrəlməsin? Hamı əl-ələ verib bu uşaqlara kömək göstərmək məqsədi ilə bir yerdə çalışmalıyıq, onları unutmamalıyıq, onlara əl uzatmalıyıq, öyrətməliyik. Baba, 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 baba
Müsiflər heyətinin üzvləri arasında Həyat Fondunun səfiri, xalq artisti Ənvər Sadıqov da var. O, özü də görmə məhdudiyyətli gənclə bir səhnəni bölüşəcək. Gözəl bir istedadlı musiqiçidir Məhəmməd. Mən onu ilk dəfə bizim görkəmli sənətçimiz, yəni Qarmon ifasılı sənətinin banilərindən biri olan Əhəd Əliyevin, Kör Əhəd ləqəbi ilə tanınan Əhəd Əliyevin yubileyində, 125 illik yubileyində oyuna rastlaşdıq. Beynəlxalq Muğam Mərkəzində, o da ifa edirdi orada. Mən orada ilk dəfə gördüm, çox istedadlı, çox qəşəng tərbiyəli oğlandı. Hətta indi bədaiyyətən fikrimizə gəldi ki, bir duet hazırlayaq, maraqlı olacaq. Bizim yəni ümumi işimizdir bu. Mən düşünürəm ki, hər bir azərbaycanlının sevincidir bu. Yəni bu fondun yaradılması. Şükür olsun ki, artıq bir il tamam olur və çox sevinirik ki, bu iş baş tutub və bu işdə ümumiyyətlə bütün dəstək olan insanlara həmişə minnətdarlığımı bildirirəm. Məşq prosesində Həyat Fondunun rəhbəri Hacı Nuran da fəal iştirak edir. Münsiflər heyəti ilə məsləhətləşmələr aparır və təbii ki, arzu və iradlarını bildirir. Bizim Həyat Fondumuzun bir yaşı tamam olur, amma bildiniz kimi biz 20 ilə yaxın, 21 ildir ki, bu işin içindik və illərdir istəyirdik bir təşkilat yaradaq, bir fond yaradaq, amma məsələn, iləşdik hələ tezdir, amma şükür Allah, bir il bundan öncə mayın 11-i bizim həyat fondumuz qeydiyyatdan keçdi və artıq biz bir qurum kimi çalışırıq. Bizim verilişimiz də gedir, həyat verilişimiz ATV Seri kanalında. Və illərdir tanıdığımız və illərdir ünsiyyət qurduğumuz, kömək etdiyimiz insanları istədik ad günümüzdə bir yerə yığaq və həm insanlara təqdim edək, həm bizə də xoş olsun onların gəlməyə. Təntənəli mərasimdə iştirak edəcək qonaqların bir çoxu kifayət qədər tanınmış insanlardır. Boçya Federasiyasının baş katibi, eyni zamanda Milli Paralimpiya Komitəsinin Boçya İdmanı üzrə Milli Komandasının baş məşqçisi İlham Məhərrəmovu tanımayan yəqin ki, yoxdur. İmkansızlara, xəstəliyi olan insanlara əl tutmaq, qayğı göstərmək bu özü bir çox gözəl haldır. Və çoxları da belə ağır işin altına öz çiyinlərini vermir. Çox sağ olsun Hacı və ona dəstək olan insanlar. Həyat Fondunun bir illiyi münasibəti ilə keçirilən tədbirdə iştirak edənlər arasında xüsusi istedada malik fiziki məhdudiyyətli rəssamlar da iştirak edir. Cavid Həsənli onlardan yalnız biridir. Fərq sadəcə görünüşdə var. Belə heç bir çətinliyimiz yoxdur. Yəni mən dərslərdə də, şəkil çəkəndə də heç kimdə geri qaldığımı düşünmürəm. Tam rahat sərbəst işləyirəm. Hətta bu mənə daha da belə rahatlıq verir rəsimlə məşğul olmaq. Ona görə də heç bir problem olmur mənim üçün. Sadəcə görünüşdə insanlar elə fikirləşir ki, görən necə çəkir, necə yəni bu əllərlə və s. necə alındıra bilir bunu. Sadəcə istəyirsən, çəkirsən də o qədər alınır. Samirə Salmanova isə ayaqlarının köməkliyi ilə rəsim çəkir. Anadan gəlmə ağır xəstəliklə yaşamağa məcbur olan Samirə bütün çətinliklərə baxmayaraq öz işinə peşəkarcasına yanaşır. Qızım Samirə 1981-ci ildə uşaq serebrlər lifriç diaqnozu ilə anadan olub. Yəni əlinə doğulandan, yəni ayaq açılandan heç bir şey götürə bilməyib, danışa bilmir. Samirənin yeganə ümidi ayaq barmaqlarındadır. Onun da şahidi biz özündən kiçik qardaşı uşaq məktəbə gedəndə Samirənin hardasa 8 yaşı olanda hiss elədik ki, Samirə ayaq barmaqlarına kağız qələm götürüb nəsə çəkmək istəyir, nəsə istedad var. O dövrdən Samirənin rəssamlığa fəaliyyətini biz hiss elədik ki, var idi və ondan sonra Samirə bu fəaliyyətə başladı.
Səhiyyə Nazirliyinin bir nömrəli Respublika Psixiatriya Xəstəxanasının sakinləri isə ilk dəfə olaraq səhnəyə çıxacaqlar. Müdriklərdən biri deyib, uşaqlar olmasaydı, dünyanı bu qədər sevə bilməzdik. Tədbirin keçirilməsində əsas məqsəd də məhz xüsusi qayğıya ehtiyacı olan uşaqların istedadını nümayiş etdirmək, onların sağlam cəmiyyətə inteqrasiyasını daha da sürətləndirməkdir. Həyat Fondunun qarşıya qoyduğu məqsədlərindən biri də məhz budur. Mehriban xanım həmişə deyir, uşaqlar bizim gələcəyimizdir. Bəli, uşaqlara əl uzatmaq, uşaqlarla eyni gözlə baxmaq və lazımı vaxtı, lazımı momentində onlara kömək göstərmək bizim borcumuzdur. Mən arzu edirəm, Hacı Nuran 1 illiyini yox, 10 illiyini, 20 illiyini, fondun 20 illiyini keçirsin və hamı təpənək kimi qaçsın onun üzərinə. Bir il elə də böyük müddət deyil, lakin nəzərə alsaq ki, Həyat Fondunun rəhbəri Hacı Nuran xeyirxahlıq fəaliyyətinə illər öncə başlayıb, deməli onun gördüyü işlər kifayət qədər çoxdur. Bəs görəsən Hacı Nuran bu işləri necə çatdırır? Fürsətdən istifadə edib çoxlarını maraqlandıran bu suala da cavab tapmağa çalışırıq. Mən ümumiyyətlə çox az yatan insanım. Mən fikirləşirəm ki, mən də ki, yuxuya geçsəm, müəyyən işlər qalacaq. Məsələn, belə bir, məndə bir qorxu var, ya nəsə var, belə, qorxu deyil, belə deyək, fikirləşim daha da çox iş görə bilərəm, daha da çox nəsə bir kiminsə problemini həll eləyə bilərəm. Ondan görə yuxuya bir çox az vaxtım gedir, sonra səhər tezdəndən çox tez duranı, özünüz bilirsiniz, tezdən başlayıram yazmağa, onu eləyin, bunu eləyin. Tezdəndən, yəni bizim işimiz, xəstəxanlara gedirik, harası gedirik, çəkilişə gedirik, müəyyən qonşu kanallar dəvət eləyir. Hansı bir xəstəxanaya gedməliyim, xəstəyə dəyinməliyim, onların hansı məsələlərini şəxsən mən özüm gedməliyim. Bir də iş yoxdur gün ərzində. Həmişə yaxşılıq etməyə can atan Hacı Nuran əslində ailə ənənələrini yaşadır. Bu yaxınlarda Bakı Dövlət Universitetinin Sosial Elmlər və Psixologiya Fakültəsinin sosial iş ixtisası üzrə təhsil alan tələbələrlə görüşən Hacı Nuran, atası Nəriman Hüseynovun xeyirxah əməlini yada salaraq, məhz ondan örnək götürdüyünü dedi. Uşaqlıqda, oradan sonra bizim balaca bir bağımız var idi. Orada balaca bir alma ağacı, hər dörd çox böyük bir alma gətirirdi. Uşaqlıqda bir atamın bir dostu gəlmişdi burada. Bu ne güzel almadı. Doğru balıcı bir ağaçtı. Büyük. Bu nasıl 500 gram olur bir alma. Onu böyle almalı getirdim. Bütün güzel ağaçtı istiyemeyen. O ağaçtan istiyem, ağaçtan almıştı yine. Bizim de balıcı uşağı idi. Mesela söhbet arası gördüm atam o ağacı çıkardı. Ben görmemiştim o pratesi ama sadece olarak gördüm bir ağaç çıkardı onu verir. Ben de uşağı dedim dedi. Uşağlar bir oyuncak alanda ne olur ne. Ben başladım ağlamama. Niye ben ağacımı verirsem verebilirim. İnşallah Allah getirir. Allah getirdi. Doğrudan iller keçdi, həmin yerdə başqa bir ağaç çıxdı, o almadan da gətirdi. Onun köçündən çıxdı. Nəsə belə-belə-belə həmçinin ona gətirdim. Beləliklə, sadə bir misaldan böyük həyat hekayəsi yaranmış oldu. Bugün Həyat Fondunun fəaliyyətindən Azərbaycanın hüdudlarından kənarda da xəbərdardılar. Bu barədə Moldovalı ombudsman Heydər Əliyev qızıl medalı laureatı Aurelia Grigoriu ilə söhbət edirik. O, eyni zamanda Moldovada fəaliyyət göstərən qadın xeyriyyə cəmiyyətinin rəhbəridir. Burada Həyat Fondunun rəhbəri ilə tanış oldum. Çox maraqlı insandır. Bu fondun vəzifəsi xeyirxahlıqdır. Mən bu fəaliyyəti alqışlayıram.
Bildiyimə görə bu fond tərəfindən bir çox xeyriyyə tədbirləri həyata keçirilib, ehtiyacı olan insanlar üçün xeyli sayda ianələr edilib. Bu fəaliyyətinizə görə qarşınızda baş əyirəm. Mən fondun rəhbərliyini Moldovada Azərbaycan Demokratik Respublikasının yaranmasının 100 illiyi münasibəti ilə keçiriləcək tədbirə dəvət edirəm və bu fəaliyyətinizi Moldovada da həyata keçirməyinizi arzulayıram. И лица, и организация, которые в этом нуждаются. Низкий поклон за эту деятельность. И мы приглашаем руководство фонда к нам в Молдову приехать. Bu yaxınlarda Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyevanın dəvəti ilə Bakıya gələn Rusiya Dövlət Dumasının məsul işçisi Modna Bidzdarovum Astanavi Narkotiki fondunun prezidenti Olga Gostraya Həyat fondunun fəaliyyəti ilə yaxından tanış olub. Я хочу пожелать, чтобы как можно больше людей. Арзу edərdim ki, daha çox insan Həyat fonduna bu işdə dəstək olsun. Çünki bu fond düzgün istiqamətdədir. Xeyirxahlıq, xeyir işlər görməkdir. Onlar bu işi böyük sevgi ilə görürlər. İnsanlara həyat verərək yaxşılıq edirlər. Öz növbəmdə mən bu fondun işində böyük uğurlar və inkişaf arzulayıram. Və öz tərəfimdən bunun üçün hər cür dəstək verməyə hazıram. Çünki biz çox yaxınıq. Mən sevinirəm ki, mənim burada belə dostlarım var. Sizə uğurlar. Страна одна семья, единое целое. Я очень рада, что у меня такие замечательные друзья. Удачи. Hacı Nuran xeyirxahlıq fəaliyyəti ilə yanaşı ictimai fəaliyyəti ilə də daim seçilir. Ölkə əhəmiyyətli tədbirlər, müxtəlif mədəniyyət hadisələri demək olar ki, onun iştirakı olmadan keçmir. O, hər kəsin yanında olmağa, əlindən gələn dəstəyi əsirgəməməyə çalışır. Bu, onun ilk növbədə insanlıq keyfiyyətindən irəli gəlir. Köməyə yardım olana mən buradayam, mən sənin yanındayam deməyi bacarmaq, kimliyinə asılı olmayaraq, ən azından bir heç olmasa bir başına bir sığal çəkərək onun dərdlərinə şərik ola bilmək və daha sonra əlindən tutaraq onu o çətin həyat yollarında onunla birlikdə addımlaya bilmək əlbəttə ki böyük insanlıq nümunəsidir. Böyük vətənpərvərlik nümunəsidir eyni zamanda və eyni zamanda böyük hərflərlə yazıla biləcək vətəndaşlıq nümunəsidir ki, Hacı Nuran illərdən bəri öz fəaliyyəti ilə, öz işi ilə, öz şəxsiyyəti ilə, deyərdim, öz kimliyi ilə bu mənzərəni gözlərimiz önündə yaradıb. Və bu gün də bu fəaliyyət davam edir. Mən bu illər ərzində görmüşəm necə Hacı Nuran bu 20 ilin ərzində adi bir jurnalistdən belə bir şəxsiyyətə çevrilib. Elə bir şəxsiyyətə ki, elə bir simaya ki, Azərbaycanda və Azərbaycandan qat-qat uzaqlarda onu xeyriyyəçiliklə bir tuturlar. Yəni, bu insan əgər bu neçə ilin ərzində təmənnasız olaraq o qədər insanlara kömək edir və canlı da bu sahəyə qoysa, yəni bu işlərdə belə insanlara biz ancaq dua eləyə bilərik. Allahdan onlara yardım eləməyə öz işlərində istəyirik. Bugünkü müasir həyatımızda təbii ki, Hacı Nuranın elədiyi işlər göz qabağındadır. O, məhz xeyriyyəçilik ənənələrini bugün yaşadır və demək olar ki, o elə bu prosesə, bu amala öz həyatını həsr eləyibdir. Və mən Hacı Nuranla uzun illərdir tanışam, müxtəlif layihələrində iştirak eləmişəm və mən hər zaman müşahidə eləmişəm ki, illərcə müşahidə eləmişəm ki, Hacı Nuranın məhz bu çox nəcib işə hər zamanki elə münasibəti var. Hər zamanki ürəkdən, qəlbdən o elə o missiyasını davam eləyir həyata keçirtməyə və mən ona bax bu missiyada təbii ki, nə arzulayıram özünə də. Can sağlığı, ruh yüksəkliyi, ona görə ki, bu çətin işdir. Hacı Nuran o vaxt Xəzər televiziyasında biz tanışırdıq. Yadınızdasa proqramı var idi, insanlara kömək edirdi. Xeyirxahlıqla məşğul idi. Çalışırdı ki, insanların həyatını xilas eləsin, onlara kömək eləsin. Çox uca bir amalı var idi və bugün həmin amalı böyük bir həyat adında bir proyekti çevirmək, yəni kənardan ola bilər ki, məsələn, Balasant görsənsin, çox çətin, çox ağır və iç dünyasını toplamaq çox böyük iradə tələb edən bir şey idi. O, təkcə öz ağrısını çəkmir, ölkənin ağrısını və hər bir Azərbaycanlının ağrısını çəkir, hər birinin dərdinə qalır. Siz onun görüşdüyü adamların dərdinə bir adam qulaq assa, televiziyada bəzilərini görürük, insanlar
uzaqdan uzağa televizyonun qabağında ömürlər. Amma bu boyda yükü, mənəvi yükü çiyinlərinə götürmək, ürəyindən keçirmək, insanların yanında olmaq hər kişinin işi deyil. Bugün Azərbaycanda xeyriyyəçiliyi bir hərəkətə çevirən Həyat Fondu çox məşhurdur. İllər öncə isə bütün uşaq evlərini gəzmək arzusunda olan Nuran Hüseynov vardı. Hacı Nuran ilk baxışdan hər kəsə xəyal görünən bu arzunu reallığa çevirməyi bacardı. Bunun üçün ona cəmi 15-20 il lazım oldu. Bəlkə də önəmli deyil, bu illər ərzində Hacı Nuran neçə soydaşımıza yardım olunmasında vasitəçi olub. Əslində önəmli olan məhz xeyirxah işlərin təbliğ olunması idi. Yeri gəlmişkən, Hacı Nuran 2012-ci ildə ilin xeyriyyəçisi adını da qazanıb. Gəlin Azərbaycanda bütün uşaq evlərini gəzmək arzusuna qayıdaq. Bu barədə illərdən bəri Hacı Nuranla dostluq edən həmkarları danışır. O zaman mən artıq öz rəfiqələrimlə belə sakit nəsə xeyriyyə işlərlə məşğul idim. Özümüz nəsə bir ya pul yardıma edirdik, uşaqlar evinə ya da ki hədiyyələr aparırdıq. Və nəsə tanış olduq. O dedi ki, "O nə gözəl mən sizdən tanış olmuşam, amma mənim çox böyük arzum var ki, bütün respublikada nə uşaq evləri var, onların hamısına gedim və imkan dairəsində hamıya yardım edim." Biz dedik ki, bu qeyri-mümkün bir şeydir, çünki respublikada uşaqlar evi çoxdur və sən çatdırmayacaqsan. O dedi ki, yox, mən söz verirəm ki, edəcəm bunu və etdim. Nəsə uşaq evlərinə söhbət düşdü. Soruşdu, oradan burada nə işlə məşğulsan, nə məsələn. Dedim ki, mən bir arzum var, sizə bütün uşaq evlərini gəzirəm. Öyrənirəm onların problemlərini, onlara kömək edirəm. O dedi ki, sən onu bacarmazsan, çünki uşaq evləri çoxdur. Biz sadəcə bir uşaq evinə gedirik. Bir gəncdən bir uşaq evi var. Professor Gindes adına Respublika Uşaq Sümük Verəm Sanatı. Bir saat verir, uşaq evi kimi, yəni atılmış sonra da var orada. Böyle bir saat sonra gedir, kömək edirik, bir uşaq evi bizi bəs edir. Bugün mənim arzum bütün uşaq evləri gəzmək. Nəsə, qayıtdım Bakıya, bir də haradansa bir kitab tapdım. O zaman Ümid Xeyriyyə Cəmiyyəti bir kitab bıraxmışdı. Bütün uşaq evlərin ünvanları, telefonları, neçə uşaq oldu təhsil alır. Ümid Cəmiyyəti bir təşkilat vardı o zaman. Arda sağlıqlı kitabı mən yedirdi. Bütün uşaq evlərinin telefonları, ünvanları, hər şey, bütün məlumat. Başladı bir bu uşaqlıq evləri gəlməyə. Və Nuranın o istəyi ki, o bağları bağlasın, o reallaşmağa doğru gedirdi. Və o dövrdə Azərbaycanda Nuran 20 yaşında çox bir böyük bir hərəkatın başlanğıcını qoydu. Xeyriyyəçilik hərəkatı, xeyir işlər görmək hərəkatı və insanlar axın-axın gəlirdi. Mən o dövrdə artıq Space Radiosunda işləyirdim. Şənbə günləri Space Radiosunun qabağında avtobuslar dayanırdı. Nə qədər insan, müxtəlif sənət adamları, el ürəyindən keçənlər axın-axın gəlirdi, hamının əlində nə isə gətirirdi, evindən, nə bilim, hardansa, mağazalardan və avtobuslar Bakı kəndlərinə yola düşürdü, uşaq evlərinə, xəstəxanalara. Təbii, mən o vaxta qədər Nuranı tanıyırdım. Hətta mən
tələbə vaxtından belə deyək, bilirdim ki, belə bir insan var, o xeyriyə ilə məşğuldur, dostlarını ətrafına toplayıb, uşaqlara kömək eləmək istəyir, ehtiyacı olanlara, istər sosial şəraiti yaxşı olmayanlara, istər xəstələrə və belə bir veriliş yarananda təbii ki, biz o verilişin ətrafında olan diqqəti və ajiotajı görürdük tamaşaçılar tərəfindən. Bu, təkcə köməyə ehtiyacı olan insanların həmin verilişə müraciət etməsi demək deyil idi. Bu, eyni zamanda adi tamaşaçıların belə həmin layihəyə nə dərəcədə dəstək verməsinin bir təzahürü idi. Məni radio dəvətlədilər. Radioda bir sağlamlıq verilişi idi. Sağlam olub anırdı, sağlamlıqla bağlı. Mən bir qonaq kimi dəvət eləmişdim. Maraqlı bir veriliş idi. 5-ci günlər, cümə günləri saat 10-dan 11-əcəm. Və hər dəfə verilişə gələndə belə bərbəzəyli gəlirdim, geyinirdim. Radionun rəhbəri Əhməd müəllim deyirdi ki, bu radiodur, televiziya deyil, hara bəzənirsən, onu sən heç kəs görmür. İlk bizim yəni, radio zəng eləyən tamaşaçı, belə deyək ki, Gözdən Əlil İntiqam və Sevinc idi. İki bacı qardaş, onlar tam belə görmürlər və verilişə zəng vurdular. Mən bir sualıma cavab verdilər və deyək ki, siz bir hədiyə qazanmışsınız. Gəlin Space televiziyasına və o hədiyəni götürdük ki, biz gələ bilmirik, biz gözdən əlilik. Və belə biz özümüz getdik onların yanına, belə deyək, işimiz bu birinci belə, yəni ki, belə imkansız belə deyək, müalicə ehtiyacı olan insanlar biz tanış olduq. Kədər paylaşdıqca azalar. Qısa bir zaman ərzində yüzlərlə yardıma ehtiyacı olan insanların problemlərini işıqlandıran Hacı Nuran hər bir soydaşımızın ağrı acısını paylaşmağı bacarırdı. O, eyni zamanda qardaş Türkiyədən olan həmkarları ilə münasibətlər qurur. Onları Azərbaycanda yayımlanan xeyriyyə verilişləri ilə yaxından tanış edirdi. Belə ki, 2007-2014-cü illərdə efirə çıxan Həsrət Bitsin televiziya verilişinin bir neçə buraxılışının qonağı tanınmış türkiyəli aktyor və aparıcı Reha Yeprem oldu. Salam, xoş gördük, hörmətli tamaşaçılar. Ekranda gördüyünüz bu verilişi biz bir yerdə məşhur Sırlar Qapısı, Sırlar Dünyası, Sır Qapısı və bir çox gecənin bərəkəti verilişlərinin aparıcısı, çox mərhəmətli, çox imanlı bir insan, üzü nurlu, qəlbi nurlu mənim arkadaşım, dostum, çox hörmət etdiyim insan Reha Yeprim. Bu verilişi bir yerdə inşallah aparıcı, Türkiyədə sunuculuq yapacağız. Kesinlikle çok güzel bir çalışma. İnsanların iyiliği için, faydası için çalışmak, insanların mutluluğu için çalışmak çok ulvi bir çalışmadır. Həsrət Bitsin verilişinin davamı olarak 2008-2012-ci illərdə Xeyir Körpüsü televiziya verilişi ekranlara çıxdı. Təbii ki, Hacı Nuran üçün dəyişən yalnız verilişin adı idi. Layihənin əsas məqsədi dəyişməz olaraq qalırdı. Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Bu həftədən itibarən bizim verilişimiz Xeyir Körpüsü adı ilə efirə yayımlanacaq. Yenə də biz sizə bir-birindən ayrı düşmüş insanlardan, həmçinin müalicə, əməliyyata ehtiyacı olan insanlardan, tənha qocalardan sizə söhbət açacaq. Mənim qarşımda, gözümün qarşısında bir nümunə var. Yəni, bu bütün tamaşaçıların qarşısında bir nümunədir. Hacı Nuran Hüseynov. O qədər həyat sevərdi ki, o qədər həyata bağlı insandı ki, o cür dəhşətli xəstəlik onu yıxa bilmədi. Yəni, hər cür xəstələrimiz var. Ağır dərəcədə xəstə olanlar, bir qədər orta dərəcəli xəstələr olan var. Amma insanlar daxilən o xəstəliklərini hərə öz xasiyyətinə, öz xarakterinə uyğun qəbul edir. Eləsi var ki, tez sönür, ruhdan düşür. Eləsi də var ki, Nuran kimi yox. Mən yaşamalıyam, mən mübarizə aparmalıyam, mən inanmalıyam. Bu devizlə, bu şüarla hərəkət edir və istədiklərinə də nail olurlar. Yəni, həyatı sevmək lazımdır. Mən beynimdə o qədər hazır kitablar var. Yəni, deyək ki, mən o qədər, nəinki, deyək ki, adi bir yəni, insanlar, yəni, tanımış insanın, sənətkarlarının yanında olmuşum və onların ikinci həyatını görmüşəm. Durdum, mən bir dəfə kitab yazsam, bəlkə çox populyar bir kitaba çevriləcək. Çünki hər şey hər yerdə danışmaq da olmur. Bu yolda Hacı Nuran özünə həm də yaxşı dostlar qazanıb. Halbuki əməkdaşlıq edərək dost qazanmaq heç də asan iş deyil. Yalnız müdrik olan şəxslər əməkdaşlığı dostluğa çevirməyə qadirdir. Elə bir dostluq ki, illərdən bəri davam etsin. Şükür ki, buna nail ola bildik. Çünki mən
özümü də xırda bir iş olaraq, yəni öz sənətimlə də vaxtıykən Hacı Nuranla bir yerdə biz yadıma gəlir ki, illər artıq bir 15 ildən çoxdur yəqin ki, yadımdadır ki, çox fəal iştirak edirdik və elə təzə həvəs edirik, elə həvəs də gedirdik sevinə-sevinə. Əlbəttə ki, sonra bu daha böyük vüsət aldı və bu gedişat da bugünkü gündə göz qarşısındadır. Və mən də özümü burada bir iştirakçı kimi hiss edirəm və nə qədər xoşbəxtəm ki, o insanların üzünə baxanda onlar çox çətindir, adam bəzən kədərlənir, onların sevinc uşaqlardan tutmuş yaşlılara qədər bütün sevinç gözyaşlarını görürsən, özünü saxlaya bilmirsən. Bu insanları sevmək, insanları hər zaman düşünmək, insanlara yaxşılıq etmək xüsusiyyətləri onu gətirib çıxardıb belə bir gözəl verilişə, hansını ki, o aparır və eyni zamanda müəllifidir, mərhəmət verilişinə. Və çox gözəl də aparır. Mən görürəm nə qədər insanlar Hacı Nuranı sevərək ona dua edirlər, ondan kömək gözləyirlər. Baxmayaraq ki, bir müddət bundan öncə Hacı Nuranın özünə ciddi kömək lazım idi. Nuran gənc olmağına baxmayaraq çox müdrik insandı və onun bir gözəl bacarığı var, öz ətrafında insanları birləşdirmək, öz ətrafında yaxşılıq toxumu əkmək və onun əkdiyi yaxşılıq toxumu artıq bağa bostana çevrilib. Uşaqlıqdan görmüşsək, atam heç vaxt sərhəd qoymurdu. Yəni, tutaq ki, öz dostlarının arasında hansı bir gəldilir, tutaq ki, müəyyən bir tutaq ki, evi təmir eləyən insanlarla, hansı bir fəhlə ilə, yəni, hansı bir dostu ilə, heç kəsdən yəni, hansı bir sərhəd qoymurdu. Amma eyni masada oturub yemək deyirdilər. Dostları da, cürbəcür sahələrin dostları var idi. Yadımda ki, bir şəhərə bir yerdə çıxıb gəzəndə salam verdi kimsə atama. Ondan deyir, kimdir bu? Deyir ki, 1900-ci ildə biz haradasa bir yerdə, qatarda harası gelmiş. Belə-belə doğru mənim də taliyyəm elə gətirdi ki, mən bir çox dostlarım yolda tanış olmuş, harası gedəndə, hansı bir məclisdə. Nuranla yaxından tanış olan adam heç vaxt ondan ayrılmaq istəməz. Yaxşı mənada. Niyə? Ona görə ki, Nuranın gözəl aurası var. İnsanı başa düşmək bacarığı var. Gözəl yumor hissi var. Və sadiq dostluq. Niyə görə sadiqlikdir? Məsəl üçün, çox vaxt mənim elə hadisələr var, yadımdan çıxır. Yaxın dostlar belə heç ad günlərini bilmirəm. Amma Nuran elə bir, hətta bizim ailə üzvlərində elə bir adam yoxdur ki, onun ad gününü əzbərdən bilməsin. Və eləcə də öz yaxın dostlarının ətrafında. Hacı Nuran qardaşımızın böyük bir yəni uğurlu fəaliyyətini Azərbaycan xalqı görür, izləyir və bu xeyriyyətçilik, xeyirxahlıq bizim millətimizin qədim adət-ənənəsi olduğu kimin həm də dinimizin bizə buyurduğu vacibatlardan biridir. Çünki xeyriyyətçilik çox önəmlidir, çox vacibdir. Bugünləri xeyriyyətçiliyə, dəstəyə ehtiyacı olan insanlarımızın bu kimi təşkilatların, bu kimi verilişlərin, bu kimi insanların çox olması çox vacibdir. Hacı Nuran qardaşımıza da uğurlar arzu edirəm. Ona bu tutduğu yolda doğrudan da yorulmamaq və bu tutduğu yolda insanlarımıza daha da səmərəli xeyir göstərmək siz üçün, daha da səmərəli fayda verməsi üçün ancaq uğurlar arzu edirəm. Həyat bir yoldur, əvvəli və sonu var. Bu hələ yolun başlanğıcıdır. Qarşıda görüləcək işlər, vəzifələr çoxdur. Hər halda Hacı Nuran əldə etdiyi nailiyyətlərlə kifayətlənmək fikrində deyil. Çünki yalnız yaşamaq deyil, yaşatmaq da vacibdir. Elə isə həyatla yardım edin.
insan yaşadığı hər saniyənin hesabatını verir. Savab aparmaq üçün. Kömək istəyirəm. Sadəcə həyat adlı səhnədə biraz çox qalmaq üçün. Yardım etmək istəyirəm. Hər saniyə bir ümid, bir sınaqdır. Yaşamaq istəyirəm. Hər saniyə bir nəfəs gedir və gəlir. O nəfəslərin davamını hiss etmək sizin bir zənginizdən asılıdır. Hər zəng bir nəfəsdir. Həyat varsa, yaşatmağa dəyər.